Bu gün müxtəlif şübkada mənəvi dəyərlərimizə hörmət, milli və dini irsimizin qorunub-yaşadılması artıq ənənə halını alıb. Qədim yurdumuzda başqa sahələrlə kimi dinimizə də xüsusi qayğı ilə yanaşılır. İbadət yerləri olan məscidlər tikilir və ya yenidən bərpa edilir. Babəcəranın Cəhri Qəsəbəsində yerləşən tarixi Heydərxanlı məscidi Sovetlər Birliyi dövründə anbar və təsrifat binası kimi istifadə edildiyindən yarımçıq və gəzələ vəziyyətə düşmüşdü. Dövlətimizin diqqət və qayğısı ilə ibadət ocağı yenidən inşə olunur. Burda tikinti işlərinə avqust ayının ortalarından başlanılıb. İlk mərhələdə qazıntı işləri görülüb, məscidin təməli atılıb. Hazırda ərazidə dəmir konstruksiya və hörgü işləri davam etdirilir. Cəhriqəsəbəsində yerləşən və El arasında Heydərxanlı məscidi kimi tanınan ibadət ocağı, Naxtəndə ortaq əsərlərdə yaradılan məscidlərdən biridir. Hal-hazırda yenidən inşa olunan bu məscidin binövrəsi 15-ci əsrdə qoyulmuşdur. Məscid əsasən 2 minbardan ibarətdir. Çox maraqlıdır ki, o dövrdə Naxtəvan Naxtəvan bölgəsində 2 min minbarlı məscid olmamışdır. Sovet hakimiyyəti dövründə bütün məscidlər kimi, əksər məscidlər kimi Heydarxanlı məscidi də anbar kimi istifadə olunmuşdur. Amma müstəqilliyimizdən sonra digər məscidlər, dini obyektlər kimi Heydər Xanlı məscidi də dövlətimizin qayğısı nəticəsində yenidən inşa olunur. Bu məscidin yenidən ə, tikilməsi təkcə dindarlara deyil, qəsəbə sakinlərinə də deyil, həm də dini və tarixi abidələrimizə ə, dövlət qayğısının xüsusi ə, təzahürüdür. Yenidən inşa olunan məscid 2 mərtəbəli olacaq. 1-ci mərtəbədə kişilər, 2-ci mərtəbədə isə qadınlar üçün ibadət yerləri nəzərdə tutulub. Məscidin minarəsi 19 metr olacaq və burada axın də otağı da fəaliyyət göstərəcək. Bir sözlə, dindarların ibadəti üçün burada hər tərəfli şərait yaradılacaq. Gedidəki, Cəhriqə səbəsində 6 məscid və son dövrlərdə tikilən 2 mərasim evi var. Son illərdə qəsəbədə 3 məscid əsaslı şəkildə təmir olunaraq sakinlərin istifadəsinə verilib. Turapa Cazadə Yaqubüseyev, Səxavət Məmmədov xəbərlər.